Bugünler bilirsiniz ki hatırladığınız Azerbaycan neşriyatının bu jurnalistlere burada yerleşen medya organlarına tırnak arası bir sürpriz oldu. Sürpriz kıymet artımından bağlı. Ne az ne çok. Təxminən 55% civarında kıymet artımından söhbət gedir. Heç bir əsaslanma olmadan, heç bir əsaslandırma olmadan bu qiymətlər bizim üçün jurnalistlər olaraq, media resursları olaraq çox-çox böyük məbləğdir. Bilirsiniz ki, Azərbaycan nəşriyyatı illərdir ki, bizlə müqavilə bağlayanda da adın icarə haqqı yox, kommunal xərclər qoyur. Maraqlıdır ki, bu illəri heç bir kommunal xidmət qalxmıyıb. Nə qaz, nə su, nə işıq, heç birində qiymət artımı yoxdur. Amma buna baxmayaraq təxminən 55% ətrafında bunlar deməli qiymətli artım tələb edirlər. Bu da bizim üçün əvvəla ən başlıcası odur ki, qiymətlərə bəlli maddi imkanlarımıza uyğun deyil. İkincisi də ümumiyyətlə heç anlaşılan deyil. Bura bilirsiniz ki, bu bina təməli qoyulandan media, mətbuat evi olaraq təməli qoyulub. Bu gündən bu günə qədər də təyinatı üzrə istifadə olunur. Yəni burada bu Azərbaycan dövlətinin bir dənə mətbuat evi var. Bir dənə mətbuatın sığınacaq tapa biləcəyi bir yer var. Bu da gördüyümüz bu Azərbaycan nəşriyyatıdır. Nisbətən də bu günə qədər də baxmayaraq ki, qiymətlər bu günə qədər də uyğun deyildi. Amma buna baxmayaraq biz bir təhər belə deyək, bu ödənişləri eləyə bilirdik. Amma bundan sonra bu qiymət artımı ilə bizim ödəniş eləməyimiz qeyri-realdır. Nə qədər məbləğində qiymətlər artıb? Təxminən 55% ətrafında. Yəni bu böyük bir rəqəmdir. Ümumiyyətlə heç fərq eləmir. İstər 1% olsun, istər 55%. Heç bir qiymət artımı olmamalıdır. Bizim tələbimiz budur. Bilirsiniz, bu günlər Azərbaycan dövləti mediaya qayğıda, mediaya yardımdan danışır. Müəyyən müxtəlif formalarda mətbuat Azərbaycan dövlətinin qayğısı olunur. Amma bunun qarşılığında da Azərbaycan nəşriyyatının qiymət artımı heç bir mənada anlaşılan deyil. Biz ümid edirik ki, səsimiz lazım orqanlara çatacaq və bu məsələ sözün müsbət mənasında həllini tapacaq. Əks halda biz Azərbaycan nəşriyyatının bu tələbi ilə nə razılaşa bilmərik, nə də razılaşmaq istəsək də belə bu bizim bugünkü maddi imkanlarımıza uyğun deyil. Əgər sevincli addımlar atılmasa nə edəcəksiniz? Şübhəsiz ki, biz bəlli qanunlara uyğun öz etirazımızı davam elətdirəcəyik. Onu da deyim ki, bizim heç bir siyasi tələbimiz yoxdur. Bizim tələbimiz qısa, konkret olaraq, aydın şəkildə heç bir siyasi tələbdən söhbət getmir. Bizim tələbimiz ancaq Azərbaycan nəşriyyatının qiymət artımı ilə bağlıdır. Rəhbərliklə belə fərdi görüşümüz olub, birinci şəxsindən yox, amma digər məsul şəxsindən şəxsən mənim görüşüm olub. Onlar belə məsələni belə qoyurlar ki, bu bizlik deyil, prezident administrasiyasından gələn tələbdir, nə bilim qiymət uyğunlaşması və s. və s. Bilirsiniz, burada media orqanlarından əlavə digər kommersiya qurumları da fəaliyyət göstərir. Yəni, onlarla bağlı nəsə düşünmək olar. Burada götürsən, ümumiyyətlə, üst-üstə həmin qiymət artımı ilə heç 10 min manat, belə deyək də, aylıq artım əldə edə bilməz Azərbaycan nəşriyyatı. Və Azərbaycan dövləti üçün də 10 min manat bir elə böyük bir məbləğ deyil. Ona görə ümid edirik ki, lazım instansiyalar bizim bu tələbimizi, bizim bu durumumuzu nəzərə alıb, dediyim kimi, müsbət bir qərar qəbul edəcək. Aksiyadan öncə polis Səhvətin Məlumsi rəhbərliyin qəbuluna girmişdi və sizə bildirdi ki, rəhbərlik sizi qəbul eləmək istəyir, razıdır. Bəs indiyə qədər rəhbərlik sizi, bugün sizi qəbul eləmək razı olan rəhbərlik indiyə qədər qəbul eləyibmi və yaxud da qəbul eləyibmi, niyə qəbul eləyibmi? Fərdi təşəbbüslərimiz olub. Şəxsən mənim dönən təşəbbüs göstərdim. Birinci şəxs yox, yəni direktor yox, amma digər məsul şəxslərlə görüşdüm və dediyim kimi, onlar da belə əsaslandırdılar ki, bizlik deyil, bizə yuxarıdan gəlir bu şərtlər və s. Yəni, birinci şəxsin hələ görüşümüz olmayıb. Ümid edirik ki, inşallah bu məsələ elə ən qısa zamanda müsbət həllini tapacaq. Özünüzü təqdim edeyim. İlqar Salmanov, Yeni Xəbər Orq İnformasiya Portalının rəhbəri. Başqa danışan var mı? Öncə özünüzü təqdim edin, zəhmət olmasın. Mən Asif Mərcili, Təzadlar Qəzetinin baş redaktoru. Eyni adlı saytın da rəhbəri.
eyni zamanda Təzadlar TV-nin rəhbəriyəm. Mən 45 ildir bu nəşriyyata gəlib gedirəm. Yəni gəlib gedirəm yox, işləyirəm. Burada otururam burada. Hesablamışam təxminən 200 min manatdan çox bura indiyə qədər bizim redaksiya pul ödəyir. Yəni icarə haqqı ödəyir. Ulu Öndər Heydər Əliyev zamanında yəqin indiki nəsil elə yaxşı xatırlayır. Azərbaycan nəşriyyatına olan bura şəxsən burada çap olunan qəzetlərin borcunu birinci ili dondurdular. Sonra növbəti ili 2 il ardıcıl olaraq hamısını ləğv elədi. Milyonlarla o vaxt vəsait vardı. Azərbaycan nəşriyyatına indiyə qədər də büdcədən yəqin məlumatınız var, dotasiya verilibdir. 1 milyon manat, 1 milyon yarım ildə buranın saxlanmasına, eyni zamanda digər istehsalat xərcləri və s. pullar büdcədən verilibdir. Əgər təmirlə verilibsə, nə işi bərbad edir? İndi söhbət ondan gedir ki, indiki insafla danışsaq, təzə rəhbəri bir ildir gəlibdir. Xanım Leyla xanım gəlibdir. Leyla xanım gələndən nəsə təşəbbüs göstərir, çalışır. İndi çardağı dəyişirlər və s. Amma çardaqdan əvvəl nəşriyyatın otaqlarına siz girsəniz, görərsiniz ki, foyelərdə, dəhlizlərdə, sanuzeldir, redaksiya otaqlarıdır. Elə bir vəziyyətdədir ki, yanımıza şikayətçi gələndə xəcalət çəkirik biz. Şikayətçi gəlir, özünə kömək istəyir redaksiyadan qəzetlər. Baxır ki, elə bunların özlərinin ehtiyacı var ciddi şəkildə. Ona görə həqiqətən çox vaxt utanırıq biraz. Elə şikayətçilər olur ki, damım mənə, məsələn, jək təmir eləmir. Biz gəlir görür ki, bizim otaqlarımız o lap bir yavrıcı vəziyyətdir. Çıxır gedirlər. Mətbuata Əli Həsənovun vaxtından, prezidentin sabiq köməkçisi, vaxtından bax, son ilə qədər bu nəşriyyata heç bir diqqət göstərilmədi. Halbuki bütün Sovet dövründə, Qafqazda haradasa ikinci səhvləmirəmsə kompleksidir. Bəli, istisanat nəşriyyatı idi. Bu nəşriyyatı Əli Həsənov, bircə dəqiqə, Əli Həsənov o başdan kəsə-kəsə gəldi. Nəşriyyatı. Yaxşı ki, rəhbərlik dəyişdi. Gördülər ki, belə KİVDV-ni də ləğv elədilər. Yeni bir qurum yaradıblar. Media agentliyi həqiqətən həm qanunda müsbət dəyişikliyi, həm hər tərəfli dəyişikliyi var. Amma jurnalistlərin bura ocağıdır, ata yurdudur bura. Bəli. Bax, burada gəlib bir tədbir görməli idilər indiyə qədər. Liftə girəndə biz nəzər qutusu qoymuşuq, yuxarı mərtəbədə gedib görə bilərsiniz. Nəzər atırıq ki, kanat qırılmasın. Burada 8 dənə lift var, qoşa-qoşa. Siz indi o birilərin yəqin bilmirsiniz. Mən Sovet dövründə burada olmuş redaksiya, Azərbaycan qəzetində mən işləmişəm şöbə müdürü, Respublika qəzetində, Həyat qəzetində, 90 Ədalət qəzetində birinci müavin və Təzadlar qəzetində 93-cü ildən bu günə qədər bu nəşriyyatda oturur. Sara gedir. Niyə saçınızı mətbuatda qatmısınız sizdən? Saçımı yox, elə az qalıb, nə bilim, özümüzü, həyatımızı bura qoyub gedirik. Belədir vəziyyət. Az özünüzdə bizə başqa tələb yox, bir şey yox burada. Biz xahiş edirik, heç tələb yox, xahiş edirik ki, Azərbaycan jurnalistikasının, Azərbaycan jurnalistlərinin vəziyyətini nəzərə alıb burada kirayə haqqını artırmasınlar. Onsuz da burada komersiyel qurumlar arasından var. Elə var idi. Dövlət onsuz da pul ayırır. Biraz da dövlətimizə yuxarı instansiyalara müraciət olunsa, Azərbaycan nəşriyyatına kifayət qədər dotasiya verilə bilər. Və burada da jurnalistlər özün Türkiyədə kimi, biz gedirik Türkiyədə. Mən olduğum yeri deyirəm, İranda, Allahın İranında, Ukraynada, Rusiyada, Fransada, Almaniyada gedib jurnalistlərin vəziyyətini görəndə qibdə eləyirik, gəlib özümüzə gələ bilmirik ki, ilahi, jurnalist necə şəraitdə yaşaya bilər? Deyib Yaqubovun oğlunun 1 milyar pulunu yaratsınlar bura. Ölkə rəhbərliyinə düzgün məlumat vermirlər. Ələ sonra prezidentin burada mətbə açılışı oldu, rəngli çap. Prezident gəldi ora. İmkan vermədilər ki, prezident gələ bu mərtəbələri görə. Ələ sonra imkan vermədi. Düşündülər ki, şəhərdə görə. Ələ sonra oturub Dubayda, nə bilim, harada, orada, burada, özü üçün o nəşriyyatdan, başqa yerlərdən yığdığı KİVDV adı ilə yığdığı pulları xərcləyir, biz də həyatımızı xərcləyirik. Mən sonuncu bax, onu deyim ki, təvazökarlıqdan uzaq, Türkiyənin iki tanınmış saytının köşə yazarıyam. Avropa Jurnalistlər Federasiyasının üzvüyəm. Ondan sonra Dünya Türk Jurnalistlər Birliyinin üzvüyəm. İstər müharibə vaxtı, 44 günlük müharibədə, istər də indi. Əgər belə üzvlüyünüz varsa, niyə sizə köməkli göstərdiniz? Yox, bir dəqiqə üzr istəyirəm, fikrimi tamamlayayım. Mən Azərbaycan dövlətinin, Azərbaycan həqiqətlərini dünyaya çatdıran jurnalistəm. Yəqin ki, kimin imkanı var, sizlər də çatdırırsınız. Mən təmənnasız eləyirəm onu, sizlər də təmənnasız, yəni jurnalistlər təmənnasız eləyir. İndi dövlətə təmənnasız xidmət eləyən biz jurnalistlərə burdan da imkan vermirlər ki, fəaliyyətimizi davam elətdirək, adam balası kimi. Bəli, zəhmət ki, jurnalistlər, bəzi jurnalistlər təmənnasız eləyir. Az öncə özünüz də dediniz ki, hər il
nəşriyyatda da tansi ayrılır. Sual mübarətdir, bəs bu pullar hara gedir? Əgər siz həqiqətən də hər dəlikdə minəndə siz nəzir qulatırsınızsa bu pullar hara gedir? Onu xırdalıya falan sizcə yəni bir neçə kimi görürsünüz? Burada təmirdə yoxdur. Bizim müfəddəblərdə, problemlərdə əsas günahkarı kimdə görür? Əsas günahkar nəşriyyatın əvvəlki rəhbəri vardı, Ağabəy əskər. Mən açıq danışanım və faktla danışanım. Biz burada, hətta burada işıq kəsilirdi, o qədər yükləmə gedirdi ki, o komers çörək sexi vardı burada, nə bilim nə vardı. Xalçı yuma vardı. Bir dəfə yazdım ki, Facebookda, kaş Azərbaycan kimi, Azərbaycan ölkəsi kimi Azərbaycandır, yəni Azərbaycan nəşriyyatı da işıqlığa çıxsın. Bizim işçiləri nəşriyyata buraxdırmırdı, Ağabəy Əskərov. Ağırıb prezidentə müraciət elədim Facebook səhifəsində, ondan sonra bizi buraxdılar. Yəni, köhnə rəhbərliyin qoyub qaldığı mirasdır. Bu miras aradan qaldırılmalıdır. Vəssalam. Mən Subut Mehdiyev, Zəfər Tarif Yarımanlar layihəsinin rəhbəriyəm. Bu Zəfər Tarifinlə bağlı bir çox kitablar yazmışam. Az yazsa isim redaktoruyum. Eyni zamanda aydın fikir həftəri köyətini başlayıb. Yəni bizim öyünlərin bura yığışmamızda məqsədimiz deməli birdən-birə kommunal xərclər qalxmadığı bir halda icarə haqqının 50% artırılması. Biz buna etiraz edirik. Nəşriyyatın rəhbərliyi, yeni rəhbərliyi gələndən düzdür. Müəyyən bayaqlarım Asif müəllim də qeyd elədi. Müəyyən nəşriyyatın çağları ilə bağlı müəyyən dəyişikliklər elədi. Düz burada da problemlər var. Amma qiymət artımının eləməsi yəni biz etiraz edirik. Düşünürsünüz ki, bu bunu, sizə qarşı haqsızlıqdır? Bizə qarşı əlbəttə ki, haqsızlıqdır. Heç bir yerdə, məsələn, qiymət artıq, qiymətdə dəyişiklik yoxdur. Ola bilər ərzaq məhsullarında filan da. Amma kommunalda da qiymət, işıqda, qazda, suda heç birində qiymət artımı yoxdur. Bu olmadığı halda birdən-birə 50%, 55% qiymətin artırılması ədalətsizlikdir. Sizin gəlir mənbəniz var mı, yoxsa öz cibinizdən verirsiniz? Biz, bizim əlbəttə ki, belə, biz gəlir mənbəmiz bundan ibarətdir ki, bizim demək, kitablarımız nəşr olunur, qəzetlərimiz nəşr olunur, jurnallarımız nəşr olunur, təbii ki, o çapdan biz qazanırıq. Bu da olmadığı halda bizim demək, icarə götürdüyümüz əgər yer bu qiyməti bu formada şişirtmə qiymətlə bunu qaldırırsa, biz təbii ki, bunu artıq yaşamaq ümidimiz sona çatır. Biz də ailə sahibiyik. Yəni, buna biz etiraz edirik. Mən elə hesab edirəm ki, rəhbərlik bizim bu çağırışımıza eşidəcək və ədalətli qərar qəbul edəcək. Qiymətləri elə köhnə qayda ilə eləsə, yəqin ki, bizim razılaşar. Gündəm Xəbər qəzetinin baş redaktoru Şirin Zəfər. Bizim bura yığışmaqdan məqsədimiz ondan ibarətdir ki, yer pullarımızı qaldırdılar. Özü 50%-dən yuxarı yer pulu qaldırılırdı. Yəni, ölkədə yəni, tarif şurası hansısa bir kommunal xərclərini, hansısa bir enerji xərclərini qaldırmayıb ki, burada nəsə dəyişiklik olunub ki, burada bir qiymət də artım olsun. Bu, məqsədli şəkildə olan bir şeydir. Məqsədli şəkildə ondan ibarətdir ki, Azərbaycanda müstəqil fəaliyyət göstərən jurnalistikanı məhv eləmək səbəb bu. Yəni bunun ayrı yolu yoxdur. Biz bunu belə ümumi baxanda, ümumi hesablayanda bunu görürük ki, vəziyyət bu cürdür. Yəni bunlar həm də elə bir şərait yaradacaqlar ki, böyük bir mühacir ordusu yaradacaqlar Azərbaycanda. Jurnalist neynəməlidir? Jurnalist başımızı sallayıb işləyirik. Biz bura 20 manatlıq, 15 manatlıq işıq yandırırıq və yaxud da su işlədirik, amma 180 manat pul ödəyirik. Amma indi biz 285 manat ödəməliyik. Niyə? Səbəb nədir? Nəyə görə? Onsuz da mən artıqlaması ilə pul ödəyirəm da. Bunu təzərindən qiyməti qaldırmağa nə yer var? Axı, ölkədə nəsə dəyişiklik olmadı, nəsə qiymət artımı olmadı. Bu nə deməkdir? Bax, məsələ budur. Bizim yığışmağımız siyasi dava deyil, biz sırf iqtisadi davaya yığışmışıq. Dava deyəndə ki, haqqımızı tələb eləməyə gəlmişik. Əgər bunlar bizi eşitməyəcəsə, elə dedikləri üstündə duracaqlarca, bəyək İlqar bəy də dedi ki, biz qalxdıq orada birinci şəxslə ümumiyyətlə görüşmək olmur. Cavan qız deyim ki, görüşməyək də, olsun, görüşməyək, qapısını bağlasın, opsiyonu. Amma kimsə bir səlahiyyətli nümayəndə çıxsın qabağa desin ki, bəli, baş direktorun sözünü mən deyirəm. Amma burada bilsiz nə deyirlər? Prezident administrasiyasından bizə tapşırıq gəlir, biz o tapşırığı yerinə yetiririk. Bəs sən niyə oturursan burada, xeyr ola? Bəs sən kimsə mavinsən, neysən? Baş direktorsan sən, iqtisadiyyat müdürüsən sən. Axı, sənin adın var, sənin titulun var, sənin burada vəzifən var. Prezident aparatında hakimdir göstərik belə. Niyə sən oranın elə birbaşa gedib bizi, əgər bizi burada işlən olmasa, təbii ki, burada gördüklərini də bir 3-5 qat, gələcək prezident aparatının qabağında biz səsimizi qaldıracaq ki, cənab prezident, prezidentin ətrafı, o nəşriyyatı kim göstəriş verir buradan ki, bizim qiymətləri qaldırır, bizi məhv eləyirlər. Otaqları özümüz təmir eləyirik.
girin otaqlara, orada otaqlarda. Otaqlarda nə təmir görsünüz, biləsiniz ki, bunlar hamısı redaksiyanın öz şofunadır. Koridorlara baxın, dağım dağım, it günündə. Bir ildən yuxarıda gəlirsən, nə iş görürsən, neynəmsən? Təşəbbüs də verin, razıyıq. 50 mad, 50 mad atışağın, yığışağın koridorlar düzəlsin, eləsin. Yəni, bura gələn bizim yanımıza gəlir də. Bizim şəhətçilər gəlir də, bizim qonaqlar gəlir də. Biz də istəyirik ki, gələn normal yerə. Yəni, biz bu təşəbbüslərə hazırıq. Buna qədər gedir. Amma sən gəlin mənə daimi qiymət artırmaq, özünə 10 min manat maaş yazmaq, 8 min maaş, bu yaxşı hal deyil. Valla, bu yer, biz nədir, harınlanmışdıq demək. Bunları yığışdırmaq lazım. Bəlkə bu ölkədə bu şeylərə diqqət eləmək lazımdır. Baxmaq lazım ki, bu ölkə hara gedir. Baxın, bura yığılan, içəridə nə qədər adam var. Hamısı burada, bax, hamısı tökülecək küçələrə. Qiymətlər qalsa, hamı küçədə tökülecək. Tökülecək küçələrə. İndi biz bu günləri 3 nəfər, 4 nəfər yenə qalxacaq. Biz istəyirik baş direktorun özü ilə görüşək, özünə sözümüz deyək. Mavin səviyyəsində deyirik, deyir, bizlik görür, prezident aparatından gələn tapdırır. Xeyir olun. Bəs sən burada niyə oturursan? Bəs sən burdan düzgün hesabat verir, ha? Hesabat verir ki, ki bu qədər pul yığılır, bu qədər bu gəlir, bu qədər rasxot gedir, bu qədər bu olur. Ha, bura öz-özünü saxlayır, təbii ki, saxlayır. Arxada obyektlər var, fabriklər var, zavodlar var burada. Böyük-böyük pullar verirlər, onların qiymətləri də 50%-dən də yuxarı, 100% qaldırıldı. Gələn kimi qaldırıldı. Yaxşı jurnalistlərlə sənin nə işin var? Burada 100-200 jurnalist var da, onu sən neyiniz edirsən ki? Onsuz da veririk de, 20 manatlıq, kameralıq xərcinə görə 180 manat pul ödəyirəm. Jurnalistləri belə sıxmaqda məqsəd nə olur? Məqsəd olur ki, Azərbaycanın müstəqil jurnalist qalmasın. Vəssalam, məqsəd mən belə görürəm. Bunların atdığı adımdan belə görürəm. Əgər prezident aparatı deyilsə ki, yox, belə şey yoxdur, buyursun fikrini bildirsin. Fikrini bildirsin ki, onlar bizim adımızdan düzgün istifadə eləmirlər, yalan deyirlər. Biz elə fikirdə deyilik. Buyursunlar, desinlər. Biz de aferin. Halal olsun bizim rəhbərliyə. Təşəkkür edirəm. Özünüzü təqdim edin. Son Əhməd qızı, Gündəm TV-nin rəhbəri, Polad Mübarizələr Cəmiyyətinin sədri, Departament qəzetinin baş redaktor təsdiqçisi. Biz bugün bura yığışan baş yazarlardır və haqlı olaraq da yığılmışıq, yəni bir qism yığılmışıq öz sözümüzü deməyə. Mən onu qeyd edim ki, yəni bizim işimiz yazmaq, xalqa çatdırmaq, dövlətin, dövlətçiliyin fikrini dünyaya çatdırmaqdır. Yəni bizim bir jurnalist kimi məqsədimiz odur. Və ona görə də ötən gün biz foyedən keçəndə bildirdi, şəxsən mənə bildirdilər ki, müqavilə bağlayın və qiymətlərlə bağlı biz sizə müraciət edəcəyik. Bəs burada biz çox yüksək formada qiymətlərin qalxmasına narazıyıq. Ona görə ki, ən azı mən 37 ildir, mən universiteti qutarandan burada işləyirəm, baş redaktor işləyirəm. Necə olur ki, bizə heç bir dövlət tərəfindən də qayğı olunmuyub, şəxsən mənə bir yazar kimi, neçə kitab müəllifiyəm. Heç bir yerdən bizə qayğı yoxdur. Eyni zamanda bizə 91-lərdə deyirlər bizə, yəni el arasında jurnalistlər 91, çünki 91-dən biz fəaliyyət göstəririk. Eyni zamanda o dövrdə azadlıq hərəkatında iştirak edən insanlarıq. O demək deyil, biz haqqımızı tələb etmək üçün çıxmışıq bura. Siz çıxasınız, yəni baxasınız, foyelər pis gündə. Hətta el olur ki, biz müraciət edirik, baş redaktorlar, çox üzr istəyirəm ifadəmə görə, kəllə-kəlliyə gəlirlər, qaranlıqda heç kimi, heç kimi görmür. Sanitar qovlaq qovşaqlar pis gündə. Şəxsən mən öz şəxsi kabinetimə 6-7 min pul qovuş təmir eləmişəm. Ona görə ki, gələn insanlar, şikayətçilər arasında utanırıq, xəcalət çəkirik. Eyni zamanda biz daimi heç vaxt düzdür, biz tənqidin nöqtəyi nəzərdən də fikirlərimizi bildiririk lazımı yerdə. Qısa və konkret mən nə demək istəyirəm? Bugün bizim Azərbaycan dövlət nəşriyyatında qiymətlərin qaldırılması, jurnalistlərin ağzına bir dəfərlik möhür vurmaq deməkdir. Bizim direktorumuz gəlib, bir ildir. Bu boyda baş redaktorlar var, neçə min adam yerləşir burada. Üzünü görən yoxdur, salam mələk eləmir. Bir dəfə yığıb baş redaktorların fikrini bildirmir ki, siz burada nə işlə məşğul zümiyyətlə? Baş redaktorlıqdan başqa, yazarlardan başqa burada digər sahələr fəaliyyət göstərir. Baxasınız, siz keçəsiniz ön tərəfə, arxa tərəfə, üzr istəyirəm. Görün, orada nə qədər siyahlar fəaliyyət göstərir. Artıqlaması ilə də pulunu alırlar. İndi bugün biz jurnalistlərin heç bir yerdən gəlirimiz olmayan, heç bir yerdən bizə kömək olmayan
bizi gətirib sıxışdırır, gündə bir qərar çıxanda bu düzgün deyil. Eyni zaman mən hesab edirəm ki, Heydər Əliyev ili elan olunub bu ildə. Heydər Əliyev ilində bizə sürpriz elədilər. Çox gözəl bir hədiyə elədilər bu qiymətlərin qaldırılması ilə. Amma biz bununla bağlı biz etirazımızı lazım yerlərə bildirəcəyik. Hara lazımdır? Bizim yəni siyasi tələbimiz yoxdur. Bizim tələbimiz iqtisadi tələbdir. Bizə şərait yaratmalıdır. Mən 37 ildən sonra gedib üzr istəyirəm. Mən süpürgəçi xadim işçisi deyiləm. Mən yazar adamam. Eyni zamanda burada həmkarlar hamısı yazarlardır. Burada xatırladım ki, bir qismidir. Yəni nümayəndə kimi biz çıxmışıq. Biz sizlərdən də bütün bizim həmkarlardan, dostlardan yaza xahiş edirik ki, siz aidiyyəti yerlərə bizim səsimiz çatdırın. Eyni zamanda biz de çatıracağız. Ve dünenden de deyilir ki bizi kabul edin. Mavin çıxır, öbürü çıxır. Ne için direktör bizi kabul etmir? Ne için hərci mərcili aradan kaldırırlar? Bizim ağzımıza kapak vurur. Burada sözünü kim deyirsə onun ağzını bağlayırlar. Dərhal bağlayırlar. Hansı yollansa bizi ortadan çıxardırlar. Biz buna etiraz edirik. Bizim için çok yüksəkdir. Siz ölçədən dediniz ki, burada sexlər yerləşdirir. Bəli, arxa tərəfdə. Eşya düşünürsünüz ki, Alverxana olur. Elə Alverxanadır. Dəfələrlə çəkilişlər olub burada. Həlbət ki, Alverxanadır. Onlardan kifayət qədər pullarını alırlar, mənimsəyirlər. Və sonda baş redaktorlar bizim gəlirimiz ancaq yazı pozu, mən jurnal buraxıram, kitab yazıram, başqa müxtəlif də, yəni bizə aid olan yazarlar. Biz onlardan istifadə edib redaksiyanı saxlayırıq. 37 ilə təsəvvür edin, bir villanın pulunu mən tökmüşəm bura. İndi bugün gəlsinlər, desinlər ki, qiymətləri qaldırırıq, yəni xoşluqla tərk eləyir nəşriyyatı. Biz sözümüzü dövlətə, dövlətçiliyə, prezidentə çatdıra bilmirik. Amma lakin yanılırlar. Bizim tələbimiz yerinə yetməsə, biz lazımı ən yüksək distansiyalara qədər gedəcəyik. Təşəkkür edirik sizə. Sağ ol. Ha, bu intervyu mənim məndən də qoxuram. Bana xanım, ikinci qrubu əlliyəm, 20 yanvar əlliyəm. Türkiyə, Dünya Türk Jurnalistlər Birliyi. Əlvan bəy. 2013 yılı. Hörmətli Time TV izləyiciləri, hörmətli izləyicilər, Azərbaycan nəşriyyatında çalışan jurnalistlərin etirazını izlədiniz. Onlar həm ofis pullarının, ofis haqqlarının artırılmasına, həm də nəşriyyatın bərbad vəziyyətinə etiraz edirlər və onlar tələb edirlər ki, həm onlara ayrılan, onlardan tələb olunan ofis pulları, kirayə haqqları azaldılsın, həm də nəşriyyata, nəşriyyatın binala, otaqları, koridoru və lifti əsasən də təmir edilsin. İzlədiyiniz üçün təşəkkürlər. Siz bizi yayımı bəyənin, paylaşın. Daha çox adama çatsın.